Tez bazar su pişirmek için buzluktan bulyonu çıkartmışam, kaynanmış eti çıkartmışam buzluktan, turkudan geçirilmiş kökü çıkartmışam, doğranmış biberi çıkartmışam, lobya çıkartmışam kaynanmış, bir de güverti doğranmış buzluktan çıkartmışam hamısını. İndi bir dönem ne kalır? Bir dönem soğanı kızardıram, kartuşkanı doğrayıp tökürem, üfsü, kalan her şey bende hazırdı. Yani pişmiş etti, pişmiş lobyadı, hazır bulyondu. Bunlardaki eriyenden sonra pişirme yani çok rahat. Tez bir başa geldi, doğrudan da el tutur. Bu kök misal için köklü güverti de hemşe eyni kıymet olur da demiyorlar ki. Diyebilirsin ki yani ki ucuz bir şeydi, hemşe tapılan şeydi. Ama ki elin altında olmağı yaxşıdır ki kök biraz xalogenlikdə qalanda soyuducuda bürüşür eləyir ya da ki onu hər dəfə çorkadan keçirtmək şəkli düzdür bir dəfə çətinliyi çəkib bunları hamısını təmizləyib doğrayıb eləməyə biraz vaxt alır amma ki xeyli vaxt əl tutur bunlar. Hamlar bugün soyuducumu çəkmək istəyirəm təmizliyimi. Çoxdan da təmizliyə bilmirəm çatdırmıram düzgün desəm. Çünki neçə dəfə uşağı da gimnastikaya qoyuram, şimdi məktəbə qoyuram, gedirəm, gəlirəm, eyni yolu 6 dəfə gedirəm. Bugün baxım görüm, Şagomer proqramı yükləmişəm, baxım görüm nə qədər kilometr gedib gəlirəm deyə. Ölçüm özümə maraqlı gəldi. Ona görə heç yer çatdıra bilmirəm, necə vaxtı. İndi isə bugün isə təmizliyi biraz vaxtım var hələ ki. Bir saat zət baxım görüm çatdıra biləcəmsə. Əslində soyuducunu xoşlamıram göstərməyəm. Biz de buradan bir taraftan alınır, yığılır, heç xalıcı niyə oturmamış sırası boşalır. Ona göre biz demişe, xalıcı ise demek olar ki boş olur. Yani necə varsa elə göstərəm. El vurulmayan da vapşe pişkinə düşür. Soyuducumuz ise kentdən gələn şeyler doldururuq, yağdır, şordur, nədir. Bu heç belə çat yaranıb deyə belə şeyler vurmuşduq üstünə. Ona göre buzlar da sallanır burada. Çok şey olanda buz bağlayır. Burada süt butulkalarını da koyuram bura. Sütler de ona göre. Şimdi bunları hamısını boşaltacağım. Temizleyeyim bakım görüm. Temizleyen bilir ya yok. Neyse. Bismillah. Boşalttım hamısını. Burada böyle bir ləkələr var. Bunlar elə bil ki bu plastmasla o biri plastmasın arasına keçib. Nə qədər eləyirəm aralayım ya nəyisə çalışım ki salım o hissəyə. Keçmir. Ki təmizləyim deyə. Ona görə bunlar belə qalır. Lap çox aralasam da sındırarım deyə qorxuram. Buradakı elə bir paslanıb bura. Pas ləkəsidir. Çalışacağım təmizləyim eləyim baxım görüm nə olur. Belə hissələr var, baxım görüm təmizlənəcəksə. Yəni əməlli batıb xalacınlıq. Bu da o sirmələrimə qoyduğum idi. Əvvəl bura almışam, sonra o bir hissələrə. Əvvəl yuxarı hissəni təmizləyəcəm, yığacam yerinə. Ondan sonra aşağı hissəsini, yoxsa bura yer qalmayacaq. Hə, təmizləməyimi də nə ilə təmizləyirəm, hələ belə. Maya sabunla təmizləyəcəm. Başqa heç nə vurmuram mən xalacınıya. Yəni bununla təmizləyəcəm. Bacım təmizlədiyindən. Yəni başqa şeylər vurmuram mən xalacınıya. Bundakı ev gündəliyi vloglarındakı bacımla görmüşəm. Ondan sonra biləm. Yoxsa bundan, ondan qabaq heç bilmirdim belə bir şey var deyə. Ondan qabaq feri ilə belə təmizləyirdim. Yəni əlavə şeylər istifadə eləmirdim əvvəldə.
Sen de bu çıkmaz, bunlar simeler. Bu kapıya göre, kapı divara direner diye. Ona göre bu simeler bende çıkmaz. Bak bunlar da çarptı. Yani ki gene de iş açılabilir. Ona göre çetinliği çekiyorum. Bunları çıkardım. Bunu böleleyim. Yaxşı ki çoğunuz bunlar çıkır. Bunlar da hemçinin çıkmıyor. Yani soyducuğun da qabağa çekebilmirəm. Neye göre? Çünkü laminantın öyle bir ki evvel tahta koymuştuk biz yere. Ondan sonra laminant koymuştuk da yere. Laminantdaki öyle bir ki kafilden yukarı olup diye qabağında da böyle kant gelir. Yani kant da yapıştırılıb da. Ona göre elə bil ki, kaf ölünən laminantın arasında qalıb, xalacinki de hiç arasından çıxartmaq olmur. Yani böyür boşluğunu təmizləmək üçün. Bunu da qabağa çəkə bilsəydim, bu xalacinini de qəşəngcə silə bilərdim də, sirmələrini çıxarda beləyib. Ona göre bəzi yerlər var ki, onlara mən içəri girib təmizləyə bilmirəm. İndi bacardığım qədər təmizliyini eləyəcəm, ama lap dərindən belə təmizliyə alınmır. Kamerayla mən daha bir şey təmizliyə alınmır. Ona göre bəzi elə belə təmizliyini eləyəcəm. Qalanını keçin kamerayı söndürüb sonra eləyəcəm. Çünki kamerada görünməmək üçün özümü belə tam işimi görə bilmirəm. Qabağa keçə bilmirəm çox. Elə belə silirəm, ondan sonra kameranı söndürüb dərindən siləcəm. Yani elə bilməyiz ki, bundan işim bitir. Əslində mən bu soyuducunu silənə kimi bütün əsəblərim həmişə körlanır. Çünki istədiyim yerləri silə bilmirəm. Girə bilmirəm istədiyim dirmə deşiyə. Xalacanım, belə bir səhv bir də heç vaxt eləmərəm. Bundan sonra əgər mətbəx mebeli almamış soyuducumu eyni vaxta gərək dəyişmək lazımdır. Eyni vaxtda almaq lazımdır. Ya soyuducunu qabaq, ya mebeli qabaq yox. İkisini de eyni vaxtdakı ölçüləri uyğunlaşdırıb ondan sonra. Mən də bu soyuducuma görə mebel elətdirdim. Cehizli soyuducum idi. Sonra hardasa 3-4 ildə mebelimiz, kuxna mebeli var. Amma xalacın yoxuşu 8 ildir. Bu xalacın mən çox oxşadıram. Qəbrə. Niyə görə qəbrə? Uzun və ensizdir deyə. Mən nasıl xalacınlıqda yeri az olur. Dardır. Darda uzundur xalacenik. Bir de ki, buzluq hissəsi isə sirmələr var deyə əvvəllər bilmirdim. İşlədəndən sonra da bilirdim nəyə yaxşıdır, nəyə pisdir. Məsəl üçün, ikinci dəfə xalacenik alsam, mən belə xalaceniyə heç vaxt almaram. Xalacenikdə sirmələri var deyə şeyləri az yer tutur. Sirmələri çox yer tutur, qoyan yerlər az olur da, qoyulan şeylər. Ən yaxşısı o yuxarıda olan buzluqlardır, belə reşotka polkalar olur, onlardan yaxşıdır, onlar yaxşı geniş olur da iç hissəsi. Ama bunlar da çok az, az deyir. Ona göre indi lap istesem de bu xalacını değişmem, mende de mebele göre alınmır. Burada çok az mesafe var. 2 santim mesafe var mebelden xalacının arasında. Ona göre böyle mende mesela odur ki pelenci xalacınlık ne bu arada almayız. Mənasız bir şeydir. Ya gerek etrafında hiç ne olmasın. Yani bunu da mesela çünkü bizde de səhvlər de olub ki çok direkti bunu yamaya bilər. Həm də ki, qabağında kəsmişik. Nə sirmə çıxır, nə bir şey çıxır. Yəni, nəysə, buna da şükür. Bir təhər edirəm, amma təmiz eləmək alınmır. İstəyərdim, hamısını çıxardım, qəşəngcə hər tərəfini. Məsəl üçün, bu hissələri, bu qabaq hissələrdən təmizləyə bilərəm. Lap arxa hissə, ucə əlim keçir sirməni. Çünki polka çıxmır deyə. Nəysə, bunu da belə sildim, şeylədim. Daha bundan artıq alınmır. Məsəl üçün, bunları bu şeyin altına giriblər. Plastmasın. Onu ya aralayıb deyə. Bu bursini göy aralayıb şey eləmək istəyirdim. Bu qapıdakını göstərim. Deyə.
Bir aralayıp çıkartmak istedim. Aralığını sındı. Yerine koyup yapıştırarım ya yine. Buraya ancak yumurtaya göre istifade edelim. Artık olan da yumurta. Neyini mi yollar day? Ya yapıştıracağım ya da başa çıkartacağım. Çıkmıyor, bir yerinden çıkmıyor. Bunlar da ona göre çok halleşmeyi istemiyorum ki sındırarım diye. Sınar diye elimde. Yani bir tane sındırmamışım ya. Şey olup göğde artıştırdım ki çıkardım diye almadı. Bunu da ona göre korkuyorum. Burada bakarız orada hırda hırda otlardı ne bileyim. Neyse meyve terazinin suyu çıkıp keçip oraya saralım. Çok temizlemeye olmuyor. Şey almışım marketten. Onu isteyirdim paylaşım. Bir iki tane. Çoğu bir şey yani. Bunu çoktan da görmüştüm. İsteyirdim ama iPhone geldi olmadan. Deli bir şeydi. Süni geldi. Ama çok hoşuma geldi nasıl. Hem çekilişlerde böyle koymak için hem de ki bir kırakta. Süni güller ile de düzündüsüm hoşum gelmiyor. Ama her yerde de istifade ederim. Göz oxşayır diye ne bileyim böyle. Esas təbii güllər xoşlarım. Təbii güllərə de qulluq lazımdır. Çünkü o təbii güllərim de artıqlaması ilə var. Ama ki süni güllər de xoşlayıram. Böyle dekor kimi. Hamam otağında da var. Mədəniyyət otağında da var məndə süni gül. Sonra harda var. Bir de burada mətbəxtə bura qoymuşam. Bu təbii güldü. Yani bunu da bu künc üçün istiyordum koyun. Bundan mesela şu bir yerde böyle. Şimdi çoxları eləyir böyle taxta patnos daha yani böyle geçen yumru qap daha hala bir şey. Sadece olarak ben artık şeyleri xoşlamıram diye. Öyle şeyler koyabilirim. Böyle bir toz mənbəyi kimi gelmem onlar. Burada bir tane patnosdur bu. Çaynik. Bura koyuram. Tokta olan çaynik. Bu da ki bu aslında
Burada olmur, hemşe karabka da olur. Burada indi sadece olarak tez istiyorlar bunda kızardım çöreği ona göre. Koymuşam bura. Yani böyle nasıl çok hoşuma geldi ki şimdi böyle rengi de. Burada kamerada bir lapaçık görünür böyle değil. Böyle tabi ot okşuyor. Yaşıllık. Göz okşuyor yani. Bir de böyle bir shotgun istiyordum ben. O muvalliksat yumak için. Hem ya tapmırdım ya da ki tapandı da böyle yumuşak idi da. Bu ise geçen böyle. Coddu geçen. Belençisi böyle formada. Burası boz olanı da var idi. Ben ağını götürdüm. Düzdü bu yaşlı olmasa da yaxşı olardı. No. Ortalıkta saklamayacağım dostlar. Bu 1,90 idi. Gül ise 3 manata idi. Bunu indi şeye göre. Muvallikler temizlemek için. Mətbəxtdə de yani. Bir de atı kırvalkom. Yaxşı değil idi mən bu. Götürdüm. 1 manat idi deyəsən. O bir sürü kullanılması haldadır. Bir de bundan xoşum geldi mənim. Kalmıştım götürüm götürüm diye. Ucuz bir şeydi diye ona göre götürdüm 65 kepiye. Ne için? Bu mesela için aşa yok. Şey, doğaya. Sonra neyse supa, bir düyü, merci böyle lazım olan da şey olan da tarılkalarda yumağı biraz çetin olarak suyu tök boşaltı ile bunda ise böyle bir geçen yuyanda sirkeleyip yumağı geçen de rahattı bence ona göre bunu götürdüm. Ağ olsaydı lap yaxşı olardı. Ağ yox edeceğim böyle bir renk verdi. Biraz da mavi fason idi o da ki başka formadaydı böyle çiyeleği forması idi neydi. Orada indi ucuz markette geçen o organizerler de var. O corab için organizerler de eləmişəm. Onlardan da tezden gelip geçen böyle keyfiyyatlı da möhkəm. Ondan qabaqkilər biraz nazidi, əyli bilirdi. Ama o corablar için organizer düzelttiğim çok yaxşıdır. Onlar möhkəmdiler. Onlardan da gelip sonra xalacenik için o organizerler oraya. Uzun sof. Göstereceğim ondan da. Onlardan da gelip isteyen olsa gidip götürebilir. 95 kapıya. Bax belə bir organizerlar çoxdan da yox idi. Tezden gəlib 95 kapıya. Mənə artıq lazım deyil deyə götürmədim. Bir de belə bir organizerlar tezden gəlib. Yəni bir-bir olanı da mən üçün bir yerə yapışdırıb corablar üçün eləmişəm. Bax bu möhkəm organizerdir. Bu nazikləri də var. İndi onları da göstərərəm. Onlar ilə də keyfiyyətli deyil. Amma bunlar möhkəmdirlər. Amma onları o bir organizeri baha almışam. Bunu isə 95 kapıya almışam. Ucuz olanı da var. Baha olanı da. Bunu mən 2 manata yaxın almışam bunu. Ya da 2 neçəyəsə çoxdan almışam yadımda deyil. Bu isə 95 qəpiyə. Bu burası nazik idi, əyilib eləyir. Amma o birisi qalındı. O burası daha yaxşıdır bundan. Xalacinin təmizliyini davam eləmək istəyirəm. Səhər başlamışdım. İndi isə vaxt tapmışam. Saat neçədir? 11-dir. Uşaqları da yatırmamışam. Tez dedim. Bunları yığım eləyim. Ondan sonra təmizləyim. Yığım. Bu üstündəki maqnitləri də yığım ki, ləkə-ləkə olub uşaqların önündən. Silim eləyim. Ondan sonra gedim uşaqları yatırım. Baxım görüm bura nə qədər vaxt çəkəcəksə tez təmizləmək. Buzluq. Bu sirmələr amma nə əcəbsə çıxır.
soyuducu da demək olar ki, hər şey saxlaram. O biri soyuducum da buzluqda, yəni mamanın buzluğunda da o biri yaydan saxladıqlarım da. Burada isə gündəlik. Yəni hər dəfə oraya gedib götürməyim deyə yarısını biraz zim bura qoymuşam. Qutardaqca oradan götürürəm. Kələm də qoymuşam bura dolma üçün, yəni artıq qalmışdı. Qoymuşam sonra nə bilim tərəvəzlər də. Biberdi, markovdu. Sosiska da, kolbasa da. Yani ki burada koyuram. Çok olanda mesela için koyuram ki bura harap olmasın diye. Qaroqdu. Pomidor da buradan oradan gətirdiklərim də biraz biberdi. Göyərtidi. Qaynamış ətdi. Qaynamış filədən biraz qalıb. Yağlarda, şorlarda, yəni hər şeyi burada saxlayıram. Buzluqda. Lobyada. Lazım olanda bir gün qabaq çıxardıram. Kompresora südü çıxardım. Amirə süd lazım olan hər gün içməlidir deyə ona görə çıxardıb qoyuram. Ərisin sabahsı gündə verirəm. Artıq saat 12 də olur mənələ. İndi qutarım. Tamam, tez işim. Uşaqları yatıstırım. Bir də nə demək istəyirəm, mən bundan sonra elektrik əşyaları alsam, ancaq ağ alacam. Yəni, bu vaxta kimi hamısını belə tipdə olmuşam. Siri, maşın, xaladelnik, nə bilim, belə şeylər. Adicə, hamam otağında, mədəniyyət otağında da vedrələrdir, zibil vedrəsidir, nə bilim, şotkadır. Şeydə, hamısını belə rəngdə almışam, çox da peşmanam. Bundan sonra demişəm, belə bir şeylər alsam, ancaq ağ rəngdə alacam ki, çünki bunlar ləkə saxlayır. Adicə su ləkəsi də qalır. Hər dəfə bunları silmək lazımdır. Şeyləmək lazımdır. Ona görə xaladelnikdir. Xaladelnik bilmirəm. Ah, xaladelnik elədir. Sevmirəm. Amma ki, belə şeyləri hamısını ağlayacağım bundan sonra inşallah. Amma bu söhbəti mən tezdən toxuyası oldum. Çünki səhv anlaşılma oldu. Yəni bunu mən beləsinə əslində istəyirmiş. Mənə prosto şəkil göndərmişdi bunsuz. Toxunuşun qaydasına görə deyirdi elə tox. Mən də elə bilmişdim ki, bunsuz toxuyum deyə. Ondan sonra açdım, təzdən toxudum. Bütöv açdım. Nəyə görə bütöv açdım? Çünki sapım heç qalmamışdı. Axırıncısına kimi istifadə elədim. Ona görə açdım, biraz ölçüsünü də balacalaşdırdım. Çünki çox yekə idi. Bu isə normal ölçüdür. Qulplara da sap qalsın deyə belə elədim. Yəni, belə bir şey alındı. Sizcə hansı tər yaxşıdır belə, yoxsa keçən dəfə elə deyim, yoxsa fərq yoxdur.